38-ci fəsil belə başlayır. Yaqub yoluna davam etdi. Allahın mələkləri ona rast gəldilər. Yaqub onlara görə nə dedi? Bu Allahın ordacahıdır. O yerin adına Məxanaim qoydu. Yaqub özünün qabaq Edam çölünə, səhir torpağına qardaşı Esavın yanına qasidlər göndərdi. Onlara bu əmri verdi. Ağam Esava söyləyin ki, qulu Yaqub belə deyir. Mən lavanın yanında qalıb indiyə qədər yaşadım. Məwdoram, eşəklərim, qoyun-keçin, qullarım və qız qarabaşılarım oldu. Mən ağama xəbər vermək üçün yanı qasitlər göndərdim ki, sənin gözünə lütf tapın. Qasitlər Yaqubun yanına qayıdıb getdilər, qardaşın hesabın yanına getdi. Özü də səni axla, qarşılamaq üçün gələ və yanında 400 nəfər var. Yaqub çox qorxub Hey canlandı. Yandı ona odan adamlara qoyun kəsinə, mal qaranı və dəvələri iki dəssə ayırıp dedi: "Əgər əsab bir dəstəy hücum etmə edib onları qəsa, arxada qalan dəstə də qaça bilsin." Sonra Yaqub dedi: "Ey babam İbrahimin Allahı, atam İshaqın Allahı Rəbb. Sən mənə demişdin: <coughs> Öz ölkənə və qohumların yanına qayıt. Mən sənə yaxşılıq edəcəm. Quluna göstərdiyin bütün xeyirxahlığa və sədaqətə layiq deyiləm." bu e ordan sani təhcizə dəyənəyir məkəssə. İndi isə iki dəstə kösüm var. Yalvarıram. Məni qardaşım əsabın əlindən qurtar. Çünki onun gəlib mənə uşaqlarımla, analarımla analarını öldürməsindən qorxuram. Sən dedin, hökməsənə yaxşılıq edəcəm. Nəsə səssiz siyasətənə zümə qədər çoxalacağam. Yaqub o gəzənə orada kəsirdi. Özündə olan Hər şeydən qardaşı Esava hədiyyə olaraq 200 keşə, 20 təkə, 200 qoyun, 20 qos, balaları, beləcə 30 sağmal dəvə, 40 enək, 10 buğda, 20 dişli buğat, 20 dişli və 10 erkək eşşək götürdü. Sürüləri ayrı-ayrı ayrı qullarına tapşırdı və onlara dedi: "Mənim qabağımda gedin və bir sürü ilə o biri sürü arasında məsafə saxlayın." Yaqub birinci qola əmr edib dedi: "Qardaşım Esav sənə rast gəlib. Kimin adamısan? Hara, gedirsə, hara gedirsən? Səcəlisən?" Qabağındakı bu heyvanat kimlərin, kimindir? deyə soruşanda ona söylə. Bunlar Qolun Yaqubunundur. Bu da ağam, ağam Esavın göndərdi göndərdiyi göndərilmiş hədiyələr. As ağam Esava göndərilmiş hədiyələrdir. Özü də pisim dalınca gəlir. Sonra o ikinci, üçüncü qoluna və sülhün dalınca gələn hər kəsə əmr edib dedi. Esava rast gələndə ona eyni sözləri söyləyən. olun Yaqub də daha ya yalan ya, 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 dalmışsa gəlir. Çünki o öz özünə deyildi. Əvvəlcə qabağımda göndərdiyim hədiyələrlə onu rəhmə gətirərəm. Sonra onunla görüşərəm. Bəlkə onda məni qəbul edər. Hədiyələr Yaqubun qabağından getdi. Qabağında getdi. O isə gecənin düşərgədə yatdı. Yaqub gecə qalxdı, iki arvadını, iki zəirəsini 11 uşağına götürərək Yag... Yabba... Yabboq çayının keçindən keçdi onlara götürüb say keçirdi və ösünə naxış şeylərdə keçirdi. Sonra Yaqub tək qaldı. Dan yeri sökülən qədər bir şəxs onunla görüşdü. Yaqub üstün gələ bilmədiyin görüb onun bədənə, budunun oynağına zərbə vurdu. O şəxs də görüşərkən Yaqubun budunun budunda oynağına zərbə vurdu. O şəxs dedi: "Bıraq görəm, çünki səhər açılır." Yaqub dedi: "Mənə xeyrdə verməsə səni buraxmaram." O şəxs soruşdu: "Adın nədir?" O dedi: "Yaqub." O şəxsə də artıq sən Yaqub deyil, İsrail deyələcək. Çünki sən Allahla və insanlarla güляşıb üstün gəlmisən. Yaqub soruşdu: "Xahiş edirəm, adını söylə." O dedi: "Adımı niyə soruşursan?" O şəxs orada Yaquba xəyəna verdi. Yaqub o yerin adına Peniel pen, qoydu, çünki demişdi: "Allaha üz-üzə görütən və salamat qaldım." Yəni bu heçəm arası nə idi? Ümumiyyətlə çoxlarına bu ya kommun Allahla görüşməsi belə qəriz gələndir. Bəzi iman insanları ümmətlər istəyirsə eləirlər. İnsan necə yazır ki, Allahla güdürüşüb onu üstün gəlib. Yəni bacı qardaşlar. Burada baxanda Allah, yəni yeni əhdə baxanda məsələn yazdır ki, Allah insan oldu da, yəhyanı müjdə açılsa yazdır. İnsan bildi, məsələn, gələcək günü yazdır ki, dep atadan bir də başqa heç kim bilmir. Hər şey bilmədiyin yəni, Allah özünü məhdudlaşdırmışdı, insan ola gəlmişdi. İzlətdən sonra artıq hər şey bilərdi. Am yani burda da demək olar ki, Allah özünü məhdudlaşdırmışdı. Onu insan gücünlə gəlmişdi Yaqubla. Yəni üstünü də özü ona vermişdi. Adi bir şey deyim ki, Allah İbrahimin adı İbram olanda, yə yəni Avram da, İbrahim indi olanda öz Yehova adın adındakı hansı ki Allahın adı da h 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 Am əvvəldə İbrahimə atanırdı. Yəni qudrat verdi, güc verdi, səlahiyyət verdi. Burada da həmçinin edir. Yəni öz üstünüyə qova verməyin. İnsan Allah necə üstün gələ bilər ki? Allah öz üstün verdi, ona güc verdi, səlahiyyət verdi, verməsini göstərir. Yəni bu hekəldir, ruhani məna da olan bu hekəldir. Adını da bilmirəm, əlbəttə ki, bu İsa Məsihdir. Yəni, necə uzalacağını göstərir də yəni. Diaz deyir ki, Hmm, sənə Yaqub israr verəcəyəm çünki sən Allahla və insanlarla döyüşüb üstün gəlməsən insanlarla üstün gəldi Yaquba lavanı üstün gəldi onun varlandı hər şey nalöldə yandan çıxıb gəldi burada da Allah Allah özüsünə güc verir yəni ona Ha hə, Yaqub pəhnodan keçəndə günəş doğudu. O bir o bir budundan ağ sayırdı. Ona görə də bu günə qədər İsrailər bud oynağının üzərindəki vətərləri yeməzdilər. Çünki güləşən şəxs Yaqubun bud oynağının vətərinə toxunmuşdu. 30-cu fəsil belə başla